Noyabrın 3-də Laçın Şuşa yolu boyunca döyüşlər başlayıb. Bu səbəbdən noyabrın 4-də həmin trasda hərəkət qadağan edilib. Bu barədə Qarabağda olan Rusiyalı jurnalistlər bildiriblər. Xəbər zamanı Turana istinadən xəbər verir ki, hadisə yerindən video reportajları əsasən, Azərbaycanın kəşfiyyat qrupları bu strateji tras boyunca yüksəklikləri tutublar və erməni mövqelərinə zərbələr endiriblər. Ermənilər artıq 3-cü gündür ki bildirirlər, Azərbaycan silahlı qüvvələrinin dəstələrini dəf ediblər. Lakin hadisə yerindən reportajlardan görünür ki, yol mina atanlardan, artilleriya və dronlardan atəşə tutulur. Trasa həmçinin ermənilərin canlı qüvvəsi də çıxarılır ki, Azərbaycanın hücum edən bölmələrinin qarşısını alsın. Ermənilər üçün işləyən Rusiyalı jurnalistlər etiraf edirlər.